Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Mən Əzov Zamir Müqdətoğlu, Sabirabad rayon sakiniyəm, 2-ci qrup 50-ləri gözləm. Mən 4 ay yaxındır ki, Pütopqi ilə bağlı Sabirabad Sabiyyəcinə ərzə vermişəm. Deməli, hər gün gedirəm Sabirabad Sabiyyəcinə, deyilə Pütopqa yoxdur. Deməli, şöbə müdürü Vüqar Behbudovla əlaqə saxladım. Dövlət Sağlamlıq Fondunun direktorun şöbə müdürü Vüqar Behbudovla əlaqə saxladım. Mənə dedi ki, Pütopqa var. Sabirabada yollamışıq onlara, Sabirabadın fonduna. Deməli, yeni müdür təyin olunub Bayram Mikayov Sabirabad rayonuna. Deməli, bu Bayram Mikayov sağlıqda məşğulluğu müdür işləyib. Birinci Sabirabadda işləyib. Sosial yardımı inspektor işləyib. Bu Sabirabadın plan yeri sosial yardımdan bağlı getdi. Sağlıqda yardımı sektor müdür işlədi. Sonra oradan Səlim Müslümov vaxtı Nazirin aparat rəhbəri var da, Əgdər Cəbiyev, keçmiş aparat rəhbəri. Onu qoydu Saatlı rayonuna məşğulluğa direktor. Deməli, aktiv məşğulluqla var Saatlı rayonun vətəndaşlarından nə qədər şikayət getdirsə, bunu qoşum hiss edə bilmədilər. Deməli, bu kimdir? Deyim, məlumat verim, deyim, bu kimdir? Bu, Daxili Nəzarət Şöbəsinin rəisi Heybət İmarov maramıdır, özünün dediyinə görə. Bir də Babək Hüseynov adamın naziriydi. Bir də Saatvaran İcra Hakimiyyətinin başçısının adını hallandırır. Mən bir Saatvaran İcra Hakimiyyətindən telefon əlaqəsi saxladım. Saatlı İcra Hakimiyyətinin başçısı mənim deyir ki, Zamir, mən elə bir adlı şəxs tanımıram. Bu Heybət İmanov deyir mənim adamımdır. Bir də Babək Hüseynov mənim adamımdır. Xahiş edirəm, işıqlandırın ki, görə bu Babək Hüseynov kimdir, Heybət İmanov kimdir. Sadır Babayev də yeni təyin edib bunu burada, müdür təyin edib burada. Bunun yeznəsi var. Batısının əri, İlqar Rızayev. Deməli, sosial yardımı bunlar dağıdırlar. Sabiyyəcə fondu dağıdırlar, təhlükədir. Bunlar Yezinə Qayın əmək mədələsində bir şey yoxdur ki, Yezinə Qayın bunlar bir yerdə işləyirlər. Bunlar vətəndaşları bezdiriblər, Yezinə Qayın. Vəziyyət burada ağzına ağılır, Sabirabad rayonunda. Xahiş edirəm, bu vaxtı ölçü götürürsün. Cənab Nazir, Sahil Babayev, üzümü səhə tuturam. Sən məni tanıyırsan, sən mənim gözəllik salonunda olursan, Sahil müəllim. Xahiş edirəm, baxdı özü qədərim, salam, siz mənə köməyini eləməsiniz. Mən də sizə vətəndaş kimi, 2-ci qrup 52 kimi sizə köməyini eləməsiniz, məlumat vermək istəyirəm ki, Salim müəllim, Sabirabadda Bayram Mikayov oyun durğudur. Bunun qabağını alın. Xahiş edirəm, canab nazir Salim Babayev. Bana məktub yazmışam səhər kişilərin, birin prezidentə, birin Salim Babayev sizə. Bunu yollamışam, yine də sizə yollayıram, bir nəticə vermir. Sabirabad rayon icra hakimiyyətində də yanımda olmuşam, Sabirabad rayon icra hakimiyyətində rəsmi məktub vermişəm. Hələ bir nəticəsi yoxdur. Çox sağ olun, Allah sizdən razı olsun, Salim müəllim. Mən elə bilirəm ki, siz bana operativ cavab verəsiniz.